Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənnid Türkan Vəlizadə, xalq artisti Aygün Qazımovanı təkrarlayıb. Olağan yazır ki, Populduzunun bir müddət əvvəl geyindiyi Atiko brendindən olan pencək və ətəyin Türkan Vəlizadə plagiatını əldə edib. Bununla bağlı Instagramda Kim haradan geyinir səhifəsi məlumat yayıb. Səhifədə hər iki müğənninin eyni geyimdə fotosu paylaşılaraq bu təkrarın uğursuz olduğu vurğulanıb. Qeyd edək ki, Aygün Qasımova'nın orijinal paltarının qiyməti ümumilikdə 3000 manattan çoxdur. Türkan Bəlizayda Əlizadə isə bu paltarın plagiatını paytaxtdakı mağazalardan birindən əldə edibdi. Videomuzu təqdim edirik. Buyurun, xoş izləmələr. Videolarımızı bəyənməyi, kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın. Sağ olun, salamat qalın.